Bakıda az yaşlı ehtiyatsızlıqdan 5-ci mərtəbədən yıxılıb. Big Az trendə istinadən xəbər verir ki, hadisə Yasamal rayonu Həsən bəy Zərdabi küçəsində baş verib. Həmin küçədəki binalardan birinin 5-ci mərtəbəsində yaşayan 2015-ci il təvəllüdlü az yaşlı eyvandan yıxılıb. Kəllə beyin travması alan uşaq xəstəxanaya çatdırılıb. Vəziyyəti ağır qiymətləndirilir. Faktla bağlı araşdırma aparılır. Allah şəfa versin.